Sabahınız xeyir olsun dəyərli izləyicilər. İşgüzar səhərin bugün olan buraxılışını təqdim edirik və yaxın 3 saat ərzində danışacağımız əsas məsələlər daha çox siyasi mövzulardadır. Bu saat ərzində nələri danışacağıq? Əlbəttə ki, qısa olaraq anonslardan təqdim edəcəyik. Əlbəttə ki, araşdırma reportajlarımız da olacaq. İşgüzar səhər komandası olaraq beləliklə efirdə İşgüzar səhərdir. Sabahın xeyir. Sabahın xeyir olsun. Rəisim, sabahınız xeyirli. Uğurlu açılsın AL24-ün dəyərli izləyiciləri. Yaxın 3 saat ərzində qarşınızda olacağıq və günün əsas xəbərlərinin müzakirəsini aparacağıq. Təbii ki, siyasi arenada baş verənləri də ekspertlər şərh eləyəcəklər. Gəlin ilk olaraq anonslara diqqət yetirək, görə verilişimizin birinci hissəsində daha çox hansı mövzular ətrafında danışacağıq? Daha çox müzakirə olunan məsələlər əlbəttə ki, regionla bağlı Azərbaycan, Rusiya, Ermənistan rəhbərlərinin Soçi görüşü ilə bağlı. Görüş başlatacaq mı? Nələr müzakirə olunacaq? Bununla bağlı məsələlər, fikirlər bir mənalı deyil. Ekspertlər bu haqda danışacaq. Fransanın həmsədrlikdən çıxarılması Minsk qrupunun fəaliyyətində hansı dəyişikliyə səbəb ola bilər? Bu istiqamətdə də danışmağa çalışacağıq. Dəyərli izləyicilər, anonsları diqqətinizə çatdırdıq. İndi isə gəlin manşet gündəminə nəzər yetirək görə yerli və dünya gündəmini zəbt edən hansı xəbərlər var? Dünya manşetini zəbd edən əsas xəbərlər Birləşmiş Ştatlar Əfqanistan münasibətləridir. Vaşinqton gələn həftədən etibarən Talibanla danışıqları bərpa edəcək. Bunu Birləşmiş Ştatların Dövlət Departamentinin sözçüsü Ned Price mətbuat konfransında bildirib. Onun sözlərinə görə Dohada bu görüş başlayacaq. Əsas müzakirə mövzuları Əfqanistanda terrorla mübarizə, humanitar və iqtisadi vəziyyət olacaq. Digər bir məlumatımız da var. Polşa hazırda Belarusda olan miqrantları heç bir halda ərazisinə buraxmayacaq. Bilirsiniz ki, bu istiqamətdə olan problemlər böyüyür və bu barədə Xarici İşlər Nazirinin müavini Pavel Yablonski məlumat verib. Diplomat mühacirlərin bir hissəsinin Polşaya buraxılacağı və buradan gəldikləri ölkəyə qayıdacağı ilə bağlı yayılmış xəbərləri təksib eləyib. Yəni, bundan öncə belə məlumatlar yayılmışdı ki, ola bilər ki, miqrantların bir hissəsi Polşaya buraxılsın, amma ciddi şəkildə bu xəbər təksib edildi və bildirilib ki, yalnız qanunsuz yollarla Belarusdan Polşa ərazisinə artıq daxil olmuş miqrantlar Polşa aeroportlarından öz ölkələrinə göndəriləcəklər. Hətta yəni, qanunsuz şəkildə daxil olanlarla bağlı da tədbirlər görüləcəyi açıqlanıb. Elə bu xəbərlərdən sonra həm Polşa, Belarus, ümumiyyətlə Avropa, Belarus arasında münasibətlər gərginləşib. Rəsmi Praqa isə Varşavaya Polşa-Belarus sərhədindəki böhranın həllinə kömək etmək üçün öz polisini və ordusunu göndərməyə hazırdır. Bunu Çexiyanın baş naziri Andrey Babiş bildirib. Eyni zamanda siyasətçi belə bir müraciətin hələ ki Polşadan daxil olmadığını açıqlayıb. Onun sözlərinə görə hazırda Polşa-Belarus sərhədində baş verənlər tamamilə qəbul edilməzdir. Baş nazir həmçinin vurgulayıb ki, Polşaya hərbi qulluqçuların göndərilməsi yalnız Çexiya parlamentinin hər iki palatası təsdiq etdikdən sonra mümkün ola bilər. Bəli, bu istiqamətdə gərginlik kifayət qədər böyükdür və yəqin ki, biz də çalışacaq ki, studiyamızda müzakirələr aparaq. Amma digər məlumatlar da var, gəlin onları da diqqətinizə çatdıraq. Hələlik rəsmi status almasa da rəqəmsal yuan Çində artıq kifayət qədər populyarlaşıb və rəqəmsal valyutanın hazırlanmasına 2014-cü ildə başlansa da proses son 3 ayda daha ciddi şəkil alıb. Yeni yuandan istifadə üçün mobil telefonda elektron pul kisəsi yaratmaq kifayətdir. Bir çox ticarət mərkəzlərində və ictimai nəqliyyatda bu valyuta ilə ödəniş aparmaq da mümkündür. Son statistikaya görə 140 milyon nəfər rəqəmsal yuandan artıq istifadə eləməyə başlayıb. Oktyabrda rəqəmsal yuandan həyata keçirilmiş əməliyyatların həcmi 35 milyard yuanı keçib. Qeyd eləyək ki, elektron valyutanın populyarlaşması dələduzların da işinə yarayır. Çin polisi 2 gün əvvəl 300 min yuan mənimsəyən dələduzu həbs edib. Elə Azərbaycanda da rəqəmsal valyutanın, yəni kriptovalyutaların istifadəsinə dair problemlərdən dünən danışdıq. Kifayət qədər ekspertimiz də vurguladı ki, hansı hallarda əslində biz onlara etibar eləyə bilərik və qeyd elədi ki, rəsmi şəkildə qeydiyyatdan keçən kriptovalyutalardan istifadə ancaq icazə veriləndi, yol veriləndi.
Bəli, deməli dünyada elektron valyutaya keçid artıq sürətlənir və bunun da əsas səbəblərindən biri də artıq ənənəvi bazarın da yavaş-yavaş məhdudlaşması və virtual bazar qarşısında uduzmasıdır. Bunun yaxşı və pis tərəfləri olacaq. Gələn il bu daha çox müzakirə olunacaq bir məsələ olacaq. Dünyanın pandemiya mənzərəsinə diqqət yetirək. Bir sıra peyvəndlərlə bağlı sizə məlumatlarımız var. Pfizer, BioNTech və Moderna şirkətləri hər saniyə 1000 dollar qazanır. Bu rəqəm People's Vaccine Alliance adlı QHD-nin son araşdırması zamanı üzə çıxıb. Alliance hesabatı tərtib edərkən şirkətlərin illik mühasibat hesablarına və digər açıq informasiyalara istinad edir. Sənəddə göstərilir ki, 3 şirkətin illik xalis mənbəti vergilər çıxıldıqdan sonra 34 milyard dolları keçəcək. Bu da dəqiqəyə 65 min günə 93 milyon dollar deməkdir. Bəlkə də bu səbəblərdəndir ki, bəzi ölkələr vaksinlərdən imtina etməyə başlayırlar və hesab edirlər ki, bu problemlərin əsas qaynağı məhz həmin şirkətlərin qazanc əldə etməsi istəyidir. Bəzi rəqəmlər var, rəsmi onları da təqdim eləyək, daha sonra elə birlikdə müzakirəsini apararıq. İlin 9 ay ərzində Pfizer-in dövriyyəsi 57 milyard dolları keçib, bunun yarısı vaksin satışından əldə olunub. Bundan əlavə farmakologiya şirkətinin gəlirinin 16% onkoloji, 12% isə kardioloji xəstəliklərə aid dərmanların istehsalından formalaşıb. Moderna şirkətinin ilk 3 rübdə gəliri 11 milyard dolları keçib. Şirkət cari ildə 18 milyard dollar dövriyyə gözləyir. Hesabat dövründə BioNTech-in dövriyyəsi 13,4 milyard, xalis mənfəəti isə 7 milyard dollar təşkil edib. Digər əzaçılıq laboratoriyalarından fərqli olaraq, Uğur Şahinin rəhbərliyi elədiyi şirkətin demək olar ki, bütün gəlirləri koronavirus əleyhinə vaksindən formalaşır, amma məsələnin başqa tərəfi də var. Bu üç şirkətin istehsal elədiyi vaksinlər çox bahadır. Xüsusi saxlanma şəraiti tələb eləyir, bu da əsas problemlərdən biridir. Onları yalnız inkişaf eləmiş ölkələr alır. Təbii ki, nəticələr bunu deməyə əsas verir və göründüyü qədərilə xüsusilə də vaksin hazırlayan şirkətlər gəlirlərini ciddi şəkildə artırmağa nail olublar. Çünki artıq dünyanın COVID-19-la mübarizədə çətinlik çəkdiyi bir dövrdə həmin şirkətlər ilk addımı ataraq vaksin istehsal eləməyə başladılar və bununla da gəlirlərinə gəlir qatdılar. Bu kimə sərf eləyir? Dünyada hansı oyunlar gedir? Davamlı şəkildə buna dair də suallar ünvanlanır, amma hələ ki bunlar cavabı tapılmayan suallardır. Sosial şəbəkələrin isə paylaşımları müəyyən qədər fərqlidir. Elə dünən paytaxtda çox maraqlı bir hadisə baş verib. İstəyədik ki, elə sosial şəbəkə bölümündən biz bunu sizə çatdıraq. Bakıda 87 yaşlı kişi ilə 78 yaşlı qadın evlənib. 87 yaşlı Nadir Hüseynov ötən gün 78 yaşlı Məsumə Dadaşova ilə nikaha daxil olub. Nikah 3 aylı Asan Xidmət Mərkəzində baş tutub. Nikahda çəkilən fotolar sosial şəbəkələrdə geniş paylaşılıb. Bəli, deməli, xoşbəxt olmaq üçün heç vaxt gec deyil və insanlar da hər zaman bu qərarı verə bilərlər. Digər sosial şəbəkə məlumatını da istəyərdik təqdim eləyək. Ötən günün əsas gündə mövzularından biri Türk lirəsinin məzənnəsində növbəti dəfə qeydə alınan antirekord idi. Apple şirkəti bu səbəbdən Türkiyədə satışları dayandırıb. Satışın dayandırılmasının qiymət dəyişikliyinin planlaşdırılması ilə əlaqədar olduğu bildirilir. Bəli, son məlumatları da təqdim etdik. Və Türk lirəsinin sürətli şəkildə eniş etməsinin səbəblərindən də studiyamızda çox danışmışıq, amma təbii ki, yenilikləri olduqca, yenə də dəyişikliklər müşahidə edildikcə, ekspertlərin də rəylərini öyrənəcəyik. Bunun arxasında dayanan həm də siyasi səbəblərin olduğu bildirilir. Təbii ki, ekspertlərin qənaəti bundan ibarətdir. Biz istəyərdik ki, Azərbaycanın gündəmindən danışaq, çünki Azərbaycanın siyasi gündəmində də kifayət qədər xəbərlər var, xüsusilə də Milli Məclisin plenar iclasında da bir məsələ qaldırıldı və qeyd olundu ki, Fransa Minsk qrupunun həmsədrliyindən çıxarılmalıdır. Çünki Fransa illər ərzində Azərbaycana qarşı kifayət qədər qərəz nümayiş etdirib, hətta 44 günlük müharibə müddətində də ondan sonraki bir il ərzində də biz eyni halı müşahidə etmişik. Elə təklif eləyərdim ki, bu istiqamətdə müzakirə aparaq. Bugün Fransanın Minsk qrupunun həmsədrliyindən kənarlaşdırılması hansı nəticələrə səbəb ola bilər? Təhlillər aparılsın. Milli Məclisin üzvü Soltan Məmmədov bizim qonağımızdır. Onunla bu haqda ətraflı danışacaq. Buyurun.
Hər vaxtınız xeyir olsun, Sultan Məlim. Xoş gördük sizi. Xoş gördük, salam verir sizi. İş üzəri səhərdən. Dünən parlamentdə daha çox büdcə müzakirəsi aparılarkən elə cari məsələlər sırasında bu dediyimiz məqam xüsusilə geniş bir müzakirə mübahisə mövzusu oldu. Həm təkcə ATƏT Minsk qrupundan Fransanın çıxarılması deyil, həm də Fransa ilə münasibətləri Azərbaycanın yenidən baxması. Bilmək istəyərdi, bu necə mümkün ola bilər? Hüquqi tərəfdən bu ola bilərmi? Və yaxud da ki, millət vəkillərinin ümumilikdə Qüdrət Həsənquliyevdən savayı münasibət necə oldu? Çox haqlı olaraq dünən Milli Məclisin plenar iclasında hər birimiz, deputatların əksəriyyəti yenidən əvvəldə olduğu kimi Fransanın bu mövqeyinə qarşı etirazını bildirmişdir. Qeyd etmək istərdim ki, 1997-ci ildən Minsk qrupunun həmsədri olan Fransa illər boyu bir tərəfli mövqeyi tutaraq hər zaman həm Azərbaycan ictimaiyyətində, həm də ki Azərbaycan hökumətində haqlı olaraq narazılığına səbəb olan mövqeyi nümayiş etdirmişdir. Lakin keçən il müharibə dövründə və müharibədən sonra əfsuslar olsun istər Fransada dövlət qurumlarının, istərsə də ki ali orqan olan onların parlamenti, Milli Assambleya və Senatın mövqeyi qəbul etdikləri qətnamələr əlbəttə bizi çox məyus etmişdir. Və dünənki 2 gün bundan öncə isə Fransanın Milli Assambleyası, Fransanın Senatının üzvlərinin qondarma qurumun belə adlandırılan bir-iki nümayəndəsini qəbul etməsi və xüsusilə də bir sıra şəhərlərin, merlərinin onları qəbul etməsi və dünən isə Fransanın ali orqanı olan, bu parlamentin yuxarı palatası olan Senatda, Senatın prezidentinin himayəsi altında bir il öncə qəbul olunmuş, heç bir beynəlxalq hüquqa uyğun gəlməyən bir qətnamənin il dönümünü qeyd etməsi əlbəttə bu hər birimizi məyus edir. Və biz də çıxışlarımızda çox haqlı olaraq bildirdik ki, 2 gün öncə Fransanın Azərbaycandakı səfiri bizim çox hörmət etdiyimiz və onun Ağdama səfəri zamanı öz gözləri ilə gedib baş vermiş orada dağıntıları görərək, məsləhətimiz də ondan ibarətdir ki, həmin parlament üzvləri mütləq qaydada öz səfirlərlə əlaqə saxlayıb, reallığı gözlərinin qabağına gətirsinlər. Və bugün biz hər birimiz, Azərbaycan hökuməti, Azərbaycan dövləti Minsk qrupunun ümumiyyətlə fəaliyyətindən danışır, onun yeni funksiyalarından danışır ki, bugün Minsk qrupundan gözləntilər yalnız və yalnız iki ölkə arasında sülh müqaviləsinin imzalanmasına bir töhfə verməkdir. Və əfsuslar olsun ki, bu tarixi fürsətdən heç də hər ölkə istifadə etmir, xüsusilə Fransanın bu cür addım atması təkcə beynəlxalq hüquqa qarşı deyil, bu eyni zamanda Fransanın öz daxilində olan qanunvericiliyə ziddir. Belə ki, heç bir yerli hakimiyyət orqanı Fransanın xarici siyasətinə təsir edə biləcək bir addım ata bilməz. Yəni, bunun üçün bilirsiniz ki, uzun müddət ərzində, neçə illər ərzində Fransanın 28 şəhəri məhz əvvəllər işğalda olan torpaqlarımızda, olan rayonlarımızda qeyri-qanuni xartiyalar, müqavilələr imzalanmışdır ki, onların məhkəmə yolu ilə artıq 11-i ləğv edilib, bir neçəsi artıq məhkəmələrdədir və bu nəyədən irəli gəlir? Yəni, Fransanın məhkəməsi özü qərar qəbul etmişdir ki, yəni bu cür müqavilələr, bu cür əlaqələr qeyri-qanunidir. Lakin bugün də ali bir orqan, senatın, assambleyanın bu cür hərəkəti, bu cür addımları əlbəttə bizi məyus edir və bu da ona gətirib çıxarır ki, haqlı olaraq həm Milli Məclis müharibə dövründə də məclisin rəhbərliyi səviyyəsində dəfələrlə biz Milli Assambleya və Senata bildirmişdir ki, bütün bunlar onu göstərir ki, Fransanın Minsk qrupunun həmsədri kimi fəaliyyətində böyük suallar yaranır. Fransa doğrudan da Minsk qrupunun həmsədri kimi bundan sonra hətta sülh müqaviləsinə bir töhfə verən bir ölkə kimi iştirak edə bilər ya yox. Son hadisələr, əfsuslar olsun onu göstərir ki, onlar artıq bunun iqtidarında deyil, bu münasibətlər qərəzlidir və öz öhdəliklərini yerinə yetirə bilmirlər. Sultan Məlim, biz bu barədə əslində bir il müddətdə kifayət qədər çox danışmışıq, yəni dəfələrlə müşahidə etmişik ki, həm mətbuatından senatına qədər, rəsmilərinə qədər hər zaman qərəzli mövqe nümayiş etdiriblər. Hətta onlar, jurnalistlər də dəvət olunub həmin ərazilərə, yenə də qərəzli xəbərlər görmüşük, məlumatlar əks olunub mətbuatda və söylədiyiniz məqamlara da diqqət yetirsək, həm ard-arda qəbul olunan qətnamələr, həm separatçı rejimin nümayəndələrinin qəbul edilməsi və digər amillər. Bütün bu hadisələrin fonunda bizim də iddiamız ondan ibarətdir ki, istəyimiz ondan ibarətdir ki, Fransa Minsk qrupunun həmsədirliyindən xaric olunsun. Bəs indiki mərhələdə bu nə qədər realdır? Ortada faktlar var, amma dünya cəmiyyəti, dünya ictimaiyyəti bunu necə qəbul eləyəcək və yaxud da Fransa ilə sonraki münasibətlər bəs hansı müstəvidə davam eləyəcək əgər belə bir addım atılarsa?
Tam razıyam. Fransanın bugünkü davranışı Minsk qrupunun sərhədlərinə sığmayan bir hərəkətdir və eyni zamanda onu qeyd etməliyik ki, həm müharibə dövründə, həm müharibədən sonra, yəni Azərbaycanın mövqeyini dəstəkləyən həm assambleyada müəyyən dostlar, deputatlar var ki, hətta bugün səfirin səfəri eyni zamanda Fransanın rəsmi olaraq milli minalara qarşı komissiyasının Azərbaycanın məhz işğaldan azad olunmuş torpaqlarda minaların təmizlənməsində Azərbaycana kömək etmə arzusu, əməkdaşlıq etmə arzusu onu göstərir ki, Fransada bu reallığı anlayırlar. Necə bugün beynəlxalq təşkilatlar və bütün dünya ölkələri bugün regionda yaranmış yeni geosiyasi reallıqları anlayaraq Azərbaycanın ədaləti mövqeyini başa düşürlər. Fransada bu belədir. Lakin əfsuslar olsun ki, həmin bu ermənipərəst bir qrup, mən dünən həmin senatda gedən görüşə baxırdım videoda. İnanın ki, orada iştirak edən senatlar da, yəni bütün senatı təmsil etmirlər. Necə ki, Milli Assambleyada Azərbaycana qarşı qəbul olmuş qətnamədə 560-dan çox deputatdan yalnız 200-i həmin tədbirdə iştirak etmişdi. 350 deputat ümumiyyətlə həmin iclasa gəlməmişdi. Bugün də bu bir qrup deputatlardır ki, əfsuslar olsun, erməni pərəs həmin o senatın prezidenti səviyyəsində, sədr səviyyəsində bu cür görüşlər keçirirlər. Düşünürəm ki, bütün Fransa öz regionunda mövqeyini itirdikdən sonra bu cür yollarla ermənilərə yenə də dəstək göstərməklə regionda öz gücünü bərpa etmək arzusu, əksinə olaraq bugün regionda aparıcı qüvvələr olan Türkiyədir, Rusiyadır və digər ölkələrin gözləri və beynəlxalq təşkilatlarının gözləri qarşısında artıq öz funksiyasını yerinə yetirə bilməyən bir ölkəyə çevrilir. Və mən düşünürəm ki, bugün Fransanın bu cür müəyyən bir yerli icra hakimiyyəti orqanları tərəfindən və yaxud senatı tərəfindən bu cür addım atması tezliklə Fransanın, Fransa hökumətinin, xüsusilə prezident səviyyəsində siyasi mövqeyinin əksinə olduğunu onlar özləri anlayıb bunu göstərəcəklər. Çünki Fransanın bugün Minsk qrupunda qalıb sülh müqaviləsinə yardım etmək üçün yeganə bir yolu bu siyasətdən əl çəkməkdir. Amma Fransa prezidenti müharibə müddətində erməni dilində sosial şəbəkələrdə də post paylaşırdı. Biz bunu da xatırlamalıyıq. Bəli, bəli, bəli. Eyni zamanda o gənclərlə görüşündə real olaraq Azərbaycanın beynəlxalq aləmdə tanınmış torpaqlarının yəni qaytarılması məsələsində də öz mövqeyini. Yəni bugün Macron, bugün bilirsiniz ki, gələn il seçkilərdir. Bugün istər Milli Assambleya, istər Senatda seçkilər bugün ab havası yaşanır və Macron əlbəttə onun partiyası, bugün prezident Macronun partiyası yenə də siyasi müstəvidə demək olar ki, aparıcı qüvvələrdən biridir və yenə də öz qüvvəsini saxlamaqdan ötürü əlbəttə onlar bugün həmin o güc olan bir qrup erməni lobisinin güclərindən istifadə etmək üçün bu oyunlardan istifadə edəcəklər. Lakin məsələ ondadır ki, bugün əlbəttə Avropa Parlamentinin, Avropa İttifaqında güc sahiblərdən biri olan Fransanın mövqeyində ədaləti qorumaq üçün biz bacardığımızı edirik və bunun üçün bizim də dostluq qrupunun assambleyada nümayəndələri ilə biz daimi işləyirik. Lakin mən əminəm ki, onlar bütün dünyanın bu dəqiqə nümayiş etdiyi mövqeyə qarşı gedə bilməyəcəklər. Sultan müəllim, onsuz da 30 ildir biz ATƏ-də Minsk qrupunun ümumilikdə fəaliyyətini görmürük. Fransanın bu qurumdan çıxarılması sizcə nəyi dəyişəcək və yaxud da ki, Fransa kimi əvəz edə biləcək? Məsələ ondadır ki, bilirsiniz ki, hələ 1992-93-cü ildən Minsk qrupu fəaliyyətə başlayanda heç də o günlərdən Fransa həm sədr deyildi, ondan qabaq Finlandiya, digər ölkələr var idi və sonradan bu üç ölkə, aparıcı ölkə istər Avropada, istər digər regionda, Rusiyada, Amerikada və Fransa həm sədr kimi fəaliyyət göstərdi. Biz hər zaman demişik, yəni bu illər ərzində onların fikirləri, irəli sürdüyü siyasət, bəli, bu münaqişə, əvvəl mövcud olmuş münaqişə, yəni ədalətli yolla həll olunması idisə, bu reallıqda həyata keçmədi. Bugün Fransanın Minsk qrupundan çıxarılıb-çıxarılmaması məsələsi, biz Milli Məclis səviyyəsində, hökumət səviyyəsində bildirmişik ki, ümumiyyətlə Minsk qrupunun fəaliyyəti əvvəlcədən onun qarşısında qoyduğu bir funksiyalar və hədəflərin formatı dəyişməlidir. Onlar mütləq qaydada bugün ölkələr arasındakı sərhədlərin tanınması, ölkələr arasındakı sərhədlərin delimitasiyası, demarkasiyası məsələsi və bugün müstəvidə olan Azərbaycanın regiona təklif etdiyi Ermənistanla sülh müqaviləsinin imzalanmasına bir töhfə verməkdir. Bunu artıq bütün beynəlxalq təşkilatlar bunu qeyd edirlər və dünya ölkələri hər biri öz arzusu olaraq bu prosesə yardım etməyə hazırdırlar. Fransanın gözləntimiz və bilirsiniz ki, Fransanın həmin Minsk qrupundakı yeni həmsədri bu yaxınlarda bizim cənab nazirlə də görüşü olmuşdu, Fransada bizim səfirimizlə də görüşü olmuşdu və hər dəfə onun da təsdiqlədiyi məhz sülh müqaviləsinə dəstək Fransanın dəstəyidir. Yəni bu onların hökumətin mövqeyidir. Lakin
kənardan bu qanunverici orqanların və yaxud heç bir rolu olmayan müəyyən merlərin bu cür görüşlər keçirməsi hələ bu ümumiyyətlə Fransanın biz ümid edirik ki mövqeyi deyil. Lakin bu cür tədbirlərə, bu cür addımlara xüsusilə də ki senat səviyyəsində, prezident səviyyəsində görüş keçirib bu görüşə baxdıqda o boyda ali bir orqanın dəyərlərin nə qədər aşağı olduğu görsənir. Yəni ölkənin qanunverici bir orqanında mövcud olmayan bir neçə adamdan ibarət orada xüsusilə də Ermənistanın parlamentin spikeri iştirakı ilə bu danışıqları mövcud olmayan bir qurum haqqında müzakirə aparmaq bu sadəcə Fransanın öz ali dəyərlərinə, qanunvericilik dəyərlərinə olan münasibətidir və mən əminəm ki bu istər senatın prezidenti olduğu halda belə bu hələ də həm senatın həm Milli Assambleyada olan bütün deputatların, bütün bu ali orqanın nümayəndələrinin mövqeyi deyil. Çünki bugün həm səfirliyin prezidenti ölkəni təmsil edən həm səfirliyin, həm də ki onların Xarici İşlər Nazirliyinin bugün mövqeyi heç də bu deyil. Çünki onlar çox yaxşı anlayırlar ki, Minsk qrupunda qalıb bu sülhə töhfə vermək yeganə Fransanın yoludur ki, regionda öz statusunu, öz hörmətini saxlasın. Və bugün Fransanın çıxarılması və yaxud qalması, əlbəttə Azərbaycan artıq qalib bir ölkə kimi Minsk qrupunun yeni funksiyaları müəyyən olduğu halda Fransa'yı biz orada Minsk qrupu kimi həmsədir kimi görürük və ümid edirik ki, buna töhfə verəcək. Lakin bu cür addımlarla onlar özləri özlərini həmin qrupda çıxarılması və yaxud ümumiyyətlə bugün Azərbaycanın regionda söz sahibi olaraq həmin proseslərdə iştirak edib etməməyi məsələsində bizim qərarımıza, son qərarımıza gətirib çıxaracaq. Sultan müəllim, bayaq bir məsələni vurğuladı. Söylədiniz ki, Fransada kifayət qədər çox erməni yaşayır və Emmanuel Macron da zaman-zaman onlara yönəlik bir çıxışlar eləyir və onların seçki qabağı hörmətini də qazanmağa çalışır. Digər tərəfdən isə Azərbaycan və Fransa əlaqələri də kifayət qədər iqtisadi əməkdaşlığımız və digər sahələrdə əməkdaşlığımız kifayət qədər genişdir. Bunları da nəzərə almaq lazımdır və davamlı şəkildə elə AR24-də də biz xarici iş adamları ilə danışarkən, xüsusilə də fransız iş adamları ilə danışarkən, onlar söylür ki, müharibə müddətində Emmanuel Macrona məktub ünvanlamışdılar və söyləmişdilər ki, biz burada çalışırıq, bizi də unutmamalısınız. İndiki mərhələdə münasibətlərin bu formada cəryan eləməsi, yəni bizim iqtisadi əməkdaşlığımıza və digər sahələrdəki əməkdaşlığımıza necə təsir göstərə bilər? Tam doğru buyurdunuz, çünki bu iqtisadi münasibətlər bugün yenə də hər dəfə təkrarlayırıq. Həm Fransa şirkətləri bugün 2 milyarddan çox investisiya qoyublar, sərmayə qoyublar Azərbaycana və Azərbaycan ondan da çox Fransada sərmayə qoyub və eyni zamanda bizim Azərkosmos 1-2 layihələri məhz Fransa şirkətləri ilə əməkdaşlıq çərçivəsində həyata keçirilir və bizim iki faktı qeyd edim, bizim 8 və 9 noyabr tarixlərində Zəfər gününü məhz Fransada Milli Assambleyadakı dost deputatlarımızla birlikdə qeyd etdiyimiz bir vaxtda bir neçə özəl böyük şirkətlərin nümayəndələri iştirak edirdi və onlar açıq aydın bildirdilər ki, Fransa Milli Assambleyasının üzvləri ilə bizim bu ilin əvvəllərində Ağdam və Füzulidə olarkən artıq baş hazırlamış baş planlarda siyahıda göstərilmiş bir təşkilatlar arasında Fransız şirkətlərinin olmaması və bundan sonra quruculuq işlərində bütün Avropa şirkətlərinin, Avropa ölkələrinin marağı olduğu halda Fransanın kənarda qalması əlbəttə onları çox narahat edir və hər biri xüsusilə həmin zəfər gününü Fransada qeyd etdiyimiz zamanı Şuşada olmuş Fransanın ictimai xadimləri özləri də çıxışında bildirdilər ki, yəni bu siyasi oyunda əlbəttə aparıcı qüvvələr, aparıcı partiyalar öz erməni lobbisinin dəstəyini qazanmağa çalışdılar da belə, bugünkü dünyada, qloballaşdıran bir qlobal bir dünyada biz mütləq qaydada bu iqtisadi maraqlar Fransanın siyasətinə, dövlət siyasətində öz təsirini göstərəcəkdir. Fransa şirkətləri bugün Bakıda böyük neft şirkətləri fəaliyyət göstərir və Fransa çox yaxşı bilir ki, bu iqtisadi münasibətlər siyasi oyunlardan daha üstündür və yenə də qeyd etmək istərdim ki, həmin şirkətlər bugün də Azərbaycana Fransa səfirliyi vasitəsilə bu layihələrdə iştirak etmək arzusunu bildiriblər və Fransanın da məhz təkrarlayım ki, həmin minaların təmizlənməsində, yəni bununla da ermənilər tərəfindən Azərbaycanın işğalda olmuş torpaqlarına minaların basdırılmasını təsdiq edən bir faktı qəbul edib
bu prosesdə Azərbaycanla əməkdaşlıq etmək faktı onu göstərir ki, onların dövlət siyasəti artıq məlumdur, onlar bunu reallığı qəbul ediblər. Sadəcə bu seçkilər qabağı bir oyun və eyni zamanda bir neçə o puponi, sonra həmin senatın prezidenti, yəni baxdığımız halda dünənki görüşə eyni simalar, eyni 3-5 nəfər deputatlardır ki, eyni mövzuda danışırlar və mövcud olmayan bir mövzu ətrafında ali bir qanunverici orqan nümayəndələrinin bu cür münasibəti, bu cür çıxışları sadəcə onların yenə də qeyd etmək istərdim, o senatın qanunverici orqan dəyərlərinin aşağı salınması deməkdir. Təşəkkürümüzü bildiririk sizə, Soltam Əli. Minnətdarıq, studiyamızın qonağı olduz və əhəmiyyətli mövzu ətrafında fikirlərinizi bölüşdünüz. Təşəkkürümüzü bildiririk. Sağ olun. Bu məsələlərlə bağlı olaraq həm Fransa, Azərbaycan təhdikə ATƏT Minsk qrupu çərçivəsində də eyni zamanda iki ölkə arasında münasibətlərə də həm siyasi, həm iqtisadi münasibətlərə yenidən baxılması nəzərdə tutulur. Dünən millət vəkilləri belə dedi. Təbii ki, Soltan bəy də geniş şəkildə fikirlərini bizimlə bölüşdü və söylədi ki, Fransa bu addımları atarkən iki tərəfli əlaqələri də nəzərə almalıdır və ancaq bu halda ölkələr arası münasibətlər sonraki mərhələdə, xüsusilə də iqtisadi münasibətlər inkişaf edə bilər. Və elə təklif eləyərdim ki, Soçi görüşü barədə də danışaq, çünki dünən rəsmi Kreml məlumat yaydı və qeyd olundu ki, noyabrın 26-sında Soçidə Azərbaycan və Azərbaycan prezidenti və Ermənistanın baş naziri görüşəcək və təbii ki, Brüssel görüşündən öncə belə bir xəbərlərin yayılması bir mənalı qarşılanmadı. Çünki bir çox ekspertlər əslində hesab edirlər ki, əgər Brüsseldə dekabrın 15-də belə bir görüş keçiriləcəksə, mütləq ondan öncə Rusiyada da belə bir görüşün keçirilməsi nəzərdə tutulacaq. Əslində, ilkin mərhələdə bu nə qədər doğrudur, çalışacaq ki, müzakirə eləyək və digər detallara da toxunacaq və studiyamızın qonağı araşdırmaçı jurnalist Elçin Aloğludur. Elçin bəy, zəhmət olmasa, buyurun studiyaya, xoş gördük sizi. Sabahınız xeyir olsun, Elçin bəy. 9-cu elə Moskvada da üç tərəfli görüşlər olmalıydı. Elə bir gün qalmış təxirə salındı. Elə sosu görüşləri ilə bağlıdır, yenə də bir qeyri-müəyyənlik var. Elə mən soruşmaq istəyirəm, bu görüş sizə baş tutacaq mı? Görüşün baş tutma ehtimalı çox yüksəkdir. 9 noyabr görüşü əslində onlayn video konferans rejimində olmalıydı. Ermənistanın baş naziri bundan imtina etdi. Və əslində o imtinası da gözləniləndi. Çünki 9 noyabr Ermənistanın kapitulyasiya günüdür, məğlubiyyət günüdür. Və Paşinyan həmən günü onlayn görüşə çıxsaydı, bu onun faktik olaraq Ermənistan cəmiyyətində siyasi məhvi olardı. Və Paşinyan özündə cəsarət tapmadı bu onlayn görüşə qatılmağa. Amma Soçi görüşünün baş tutmasını mən istisna etmirəm. Daha doğrusu bunun ehtimalı çox yüksəkdir. Nə üçün? Çünki Soçi görüşünün keçirilməsində bilavasitə Rusiya maraqlıdır. Azərbaycan prezidenti və Ermənistan baş nazirinin Brüssel görüşündən əvvəl Soçi görüşünün keçirilməsi hadisələrin həm triggeridir, həm də simvolik bir mənası var. Rusiya heç bir halda imkan verməyəcək ki, Avropa Birliyi, Avropa İttifaqı və kollektiv qərb dediyimiz qərb ölkələri Cənubi Qafqazdakı proseslərin, xüsusilə münaqişələrin nizamlanmasında əsas moderator və əsas vasitəçi rolunu oynasın. Məhz bu baxımdan Brüssel görüşünün əvvəl Soçi görüşünün keçirilməsi qaçılmazdır. Rusiya və Türkiyə münaqişənin dayandırılmasında çox böyük rol oynayıblar və Ağdamdakı birgə monitoring mərkəzi o da bir simvoldur. Bu, Türkiyənin Cənubi Qafqazdakı mövcudluğu sadəcə deyil. Bu, Şimali Atlantika Aliyansının Cənubi Qafqazdakı proseslərə birbaşa geosiyasi müdaxiləsini göstərən bir amildir. Ona görə Putin Soçi görüşünü keçirərək həm NATO-nun, həm Avropa Birliyinin, həm Amerika Birləşmiş Ştatlarının proseslərə təsir imkanlarını maksimum azaltmağa çalışacaq. Elçi müəllim, söylədiyiniz kimi əslində hər kəs gözləyirdi ki, ekspertlərin rəyləri ondan ibarət idi ki, əgər Brüsseldə belə bir görüş keçiriləcəksə, mütləq ondan öncə Moskva ilə hansısa bir danışıqlar da aparılacaq və proqnozlar da özünü doğrultdu. İlkin bir xəbər də gəldi ki, artıq noyabrın 26-sında bu görüşün keçirilməsi planlaşdırılır. Sizcə bunu əvvəlcədən belə planlaşdırmışlar, yoxsa Brüssel görüşündən dərhal sonra belə bir toplantı yaratmaq qərarına gəlindi? Çünki bu bir Rusiyanın qısqancılığıdır mı, yoxsa qabaqcadan proqramdır sizin fikrinizcə? Yox, Rusiyanın qısqancılığı deyil. Bu, emosiyalar gözəl, gözəldir, amma bədi yaradıcılıqda, sosial şəbəkələrdə, adi həyatda. Gəl siyasətdə emosiya olmur. Bəzən biz emosiyalara qarşı qapılırıq, filan dövlət bizə pis baxdı, filan dövlət bizə qarşı qətnamə qəbul etdi. Bu normaldır.
dövlətlər arası münasibətlərdə ancaq maraq və mənafi var. Məni qətiyyən maraqlandırır Fransa dövlətinin bizə münasibəti, məni qətiyyən maraqlandırır Burundinin və yaxud da Svaziland parlamenti ermənilərlə bağlı nə qəbul etdi. Bu baxımdan Rusiyanın Soçi şəhərini keçiriləcək görüş aylar əvvəl planlaşdırılmışdı və aylar əvvəl də müəyyənləşdirilmişdi ki, bu görüşdə nələr müzakirə ediləcək, hansı məsələlərə baxılacaq və hansı məsələlərə daha ciddi diqqət yetiriləcək, hansı məsələlər isə hələlik, bir daha deyirəm, hələlik ikinci dərəcəli məsələlər sayılır. Rusiya heç bir halda, heç bir nəyim məsələnin fövqünə vararaq Cənub Qafqazdakı aparıcı geosiyasi roldu kiməsə hədiyə edən deyil. Bu bir məna aldı. Soçi görüşündən əvvəl, daha doğrusu Brüssel görüşündən əvvəl Soçi toplantısı ümumi danışıqlara, proseslərə sizə necə təsir edəcək? Çox müsbət təsir olacaq Soçi görüşünün. Təbii ki, Rusiyanın siyasətdə müsbət rolu deyəndə bu bir qədər aberrasiya təsir bağışır. Çünki bizim cəmiyyətdə Rusiya sülh məramları, Rusiyanın siyasi fəaliyyəti ilə bağlı tənqidlər çoxdur. Amma dediyim ki, bu da yeni emosiyadır. Biz Rusiya ilə mümkün qədər yaxşı münasibətlər qurmuşuq və qurmaqda da maraqlı olmalıyıq. Biz fövqəli dövlət deyilik. Biz nə Çinik, nə Amerika Birləşmiş Ştatlarıyıq, nə Hindistanıq, nə də heç Avstraliya deyilik ki, özümüz ətraf regiona təsirləri nəzərə almayaq və özümüz təsirləri müəyyənləşdirək. Bu belə deyil. Azərbaycan üzləşdiyi çağırışlarla qarşı-qarşıyadır, bu çağırışların öhdəsindən gəlməyəcək. O ayrı məsələdir ki, Azərbaycan tək bölgədə yox, Ön Asiyada, Cənub Qafqazda çox ciddi geosiyasi çəkiyə malikdir, çox ciddi qərarlar atmaq müqabilindədir və imkanındadır. Rusiya məsələsinə gəldikdə isə bu Soçi görüşünü imzalanacaq sənədin formatı və proyekti hələlik mənə məlum deyil. Amma əsas üç məsələ müzakirə predmeti olacaq. Birincisi, sərhədlərin demarkasiya və delimitasiyası. Paşinyan özünü tapyor klonluğuna dünən vurmuşdu və bildirirdi ki, anklavın nə olduğunu bilmir. Yəqin Sovet vaxtında kolxozlar bir-birlərinə əraziləri hədiyə ediblər. Ona görə Azərbaycanda erməni anklavı var, mifik Ermənistanda isə Azərbaycan anklavı var. Yaxşı jurnalist ondan eksklavın nə olduğunu soruşmadı və düşünürəm ki, onu da bilməyəcəkdir. Amma istənilən halda Ermənistan ərazisində bizim anklavlarımız və eksklavlarımız var. Bu məsələ həll olunmalıdır. O ayrı məsələdir ki, ermənilər hələ də öz sərhədlərinin harada olduğunu bilmirlər. Onların nəzərində bir mifik böyük Ermənistan var. Bu Ermənistan barəsində hələlik Strabona istinad edirlər, bir neçə əsrdən sonra kimə istinad edəcək, mən onu deyə bilmərəm. Böyük Ermənistan deyirlər, Qaradənizdən başlanır, birinci versiyada Xəzər dənizində bitir, ikinci versiyada Bakurakert dedikləri Bakıdan başlayır, Orta Asiya uzanır, üçüncü versiyada isə Hindistanın şimal qərbinə qədər gedib çıxırlar, Utya Pradeş ştatına. Ona görə Paşinyan deyəndə ki, Ermənistan konkret yerdir, sərhədi olmalıdır, o haqlıdır. Çünki ermənilər hələ də Azərbaycanın dövlət sərhədini müəyyənləşdirmirlər. 1991-ci ildə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb, ermənilər bunu unudurlar. Lakin Azərbaycan ilə Ermənistan arasında dövlət sərhədi faktiki olaraq yoxdur. Ola boz zonadır. Və boz zonada ermənilər öz postlarını qururlar bizim ərazimizdə. Onlar hələ də anlamırlar ki, Azərbaycanın Qubadlı, Zəngilan, Kəlbəcər, Tovuz, Qazax rayonunun ərazilərinin bir qismi Ermənistan arasında qalıb. Bu hədiyyə olmuyor, bu işğaldır. Və bu işğal xəritələrdə də təsbit olunub və bu məsələ Soçidə müzakirə ediləcək. İkinci məsələ hərbi əməliyyatların başa çatmasından sonra Qarabağda Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazidə terror və diversiya aktları hazırlayarkən yaxalanan və ələ keçirilən Ermənistan vətəndaşları ilə bağlıdır. Ermənistanın Müdafiə Naziri və Milli Təhlükəsizlik Xidməti bu şəxsləri Qarabağlı ermənilər kimi təqdim etsələr də, onların hamısının üzərindən Ermənistan pasportu çıxıb. Və onlar Ermənistan vətəndaşlarıdır, hətta konkret hərbi hissələrin mənsublarıdır. Paşinyan bu məsələni qaldıracaq, həmən şəxslərin Ermənistana təhvil verilməsi ilə bağlı. Üçüncü məsələ isə Qarabağda yenə də Rusiya sülh məramlarının müvəqqəti yerləşmə ərazisində mövcud olan erməni silahlılarla bağlıdır. Amma bu məsələnin arasında ən önəmli məsələ Zəngəzur dəhlizi ilə bağlıdır. Zəngəzur dəhlizi ilə ilkin işlər artıq başa çatıb. İlkin işlərin başa çatmasından sonra artıq sənəd imzalanmalıdır. Və bu sənəd Ermənistan cəmiyyətində səslənən çox absurd və marazmatik iddialara rəğmən
nəqliyyat dəhlizini ehtiva edir. Azərbaycanın oradan yük taşımalar müqabilində kiməsə, nəyə görəsə tariflər ödəməsini nəzərdə tutmur. Bu bir mənalıdır. Bu əsas üç məsələdir və dediyim bir məsələ də bunların fövqündə dayanır. Elçin bəy, elə Nikol Paşinyan da açıqlama verib, Zəngəzur məsələsinə də toxunub və qeyd edib ki, Prezident İlham Əliyevlə sərhədlərin müəyyənləşdirilməsi məsələsini müzakirə eləyəcəyik ilk növbədə və daha sonra söyləyib ki, Şərqi Zəngəzur nə deməkdir? Bu termin ümumiyyətlə qəbul edilməzdi və daha bir məsələni diqqətə çəkib və söyləyib ki, Zəngəzur dəhlizi məsələsinin olmayacağını bəyan etmişik və sözümüzün də üzərində dayanırıq. Bütün bu açıqlamaları necə şərh eləmək? Ümumiyyətlə, Nikol Paşinyan deyəsən, tez-tez siyasətlə figurlu kanki sürməni səhv salır. Onun ümumiyyətlə, patent sənəti də çox primitivdir. Mən xatırlatmaq istəməzdim, indiyə qədər Paşinyan nəyi heç vaxt etməyəcək demişdi, sonra etmişdi. Nəyi biz heç vaxt yol verməyəcək demişdi, sonra həmən hadisə baş vermişdi. Azərbaycan Şərqi Zəngəzur dedikdə, mən bu nə deməkdir? Başa düşmürəm sözünü, Paşinyan deyib. Amma Azərbaycan Eyvazlı kəndinin adını işlədəndə də Paşinyan demişdi, belə bir kənd yoxdur. Amma ondan 14 gün sonra parlamentdə çıxış edərkən Eyvazlı kəndinin adını çəkmişdi. Şərqi Zəngəzurunda olduğunu biz Paşinyanı başa salarıq. Problem deyil. Və deyir ki, Naxçıvanla hansı yollarla Azərbaycanın əlaqəsi olacağına yalnız biz qərar veririk. Təbii, yəni, təbii, Ermənistan qərar təbii, verir. Təbii, təbii. Bilirsiniz, Paşinyan mənə Antoine de Saint-Exupéry'nin uzaq planetdə yaşayan o qoca obrazını xatırladır. Həmişə öz qızıl gülünü sulayır və düşünür ki, bütün planet ondan və qızıl güldən ibarətdir. Paşinyan deyə bilər, biz müəyyənləşdirəcəyik. Amma əfsuslar olsun ki, Paşinyandan təxminən 63 il əvvəl bunu Sovet dövründə Gennadi Maksimov adlı bir şəxs müəyyənləşdirmişdi. Mincivan-Culfa yolunun çəkilməsinə rəhbəri yetmişdi. Ondan sonra mən əminəm ki, Paşinyan ARB-yə baxır, hər halda mən də Paşinyan kimi arzulamaq istəyərdim bunu. Ondan sonra Gennadi Vsevolodoviç Anishenko adlı bir şəxs olmuşdu, Rusiyalı mühəndis. O da Mincivandan Naxçıvana ikinci yolun çəkilməsinə rəhbəri yetmişdi. Həmən şəxsin nəvəsi sonra Baykal-Amur magistralının tikintisində iştirak etmişdi və Ulu Öndər Heydər Əliyev Baykal-Amur magistralının tikintisinə seri başnazırı birinci muavini qismində rəhbəri edəndə o öz xatirələrini Moskvada Moskva Lenizdat nəşriyyatında çap etmişdi. Paşinyan istəyərsə həmən kitabı ona hədiyə edə bilərəm. O baxa bilər ki, Şərqi Zəngəzur nə deməkdir? Azərbaycanın əsas ərazisindən Naxçıvan Muxtar Respublikası arasında hansı dəmir yol marşrutları olub və ürəyi istəyərsə Ermənistanın canıbında Kərki kəndinin yaxınlığında dəmir yol stansiyası var. Oradan da yol Azərbaycana və Naxçıvanın bəzi kəndlərinə gedir. Zəhmət çəksin, geçsin və baxsın, görsün ki, dəmir yol necə olur. Elçin bəy, Paşinyan eyni zamanda ötən gün sərhədlərin delimitasiyası, demarkasiyası ilə bağlı həm Azərbaycanın, Ermənistanın bir komissiyanın yaradılması belə bir təşkil irəli sürüb. Bu təşkilə diqqət yetirsək, həqiqətən mi Ermənistan hal-hazırki hökuməti artıq sərhədlərin müəyyənləşdirilməsi istəyir? Belə bir qənaətə gəlmək olarmı sizcə? İstək gözəldir, amma onların istəyindən heç nə asılı deyil. Beynəlxalq hüquq var. Cenevra, Lazan, Helsinki. Həmçinin Paris konvensiyaları var. Həmən konvensiyaları sadalamaq və vaxt almaq istəməzdim. Qısa deyim ki, həmən konvensiyaların bir şərti var. Dövlətlər arası münaqişələr və lokal münaqişələrin həllindən sonra dövlətlər arası münasibətlərin qurulmasında birinci şərt sərhəd tanınmasıdır. Sərhəd tanınmalıdır. Sərhəd birinci delimitasiya olunmalıdır, sonra demarkasiya olunmalıdır. Bundan sonra yalnız Ermənistan-Azərbaycan arasında hər hansı bir münasibətlərin qurulmasından, qarşılıqlı ticari iqtisadi əlaqələrdən söhbət gedə bilər. Azərbaycan bundan maraqlıdır. Çünki Azərbaycan qonşuluğunda əlində qumbarı olan primatın yaşamasını istəmirik biz. Biz çox istəyirik ki, bizim qonşularımız hamısı adekvat olsun. Hamısı siyasətin və qanunların nə olduğunu bilsin. Paşinyan istəməklə deyil, BMT-nin nizamnaməsi var. Paşinyan unudur ki, Ermənistan Avropa Şurasının Parlament Assambleyasının və Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının üzvüdür. Bu olmadan, sərhədi müəyyənləşdirmədən nonsensdir. Və onda Paşinyan etiraf edir ki, Ermənistan adlı dövlət yoxdur, bu bir. İkincisi, Ermənistan mübahisəli ərazidir, bu iki. Və üçüncüsü, Ermənistan demilitarizasiya ediləsi bir zonadır. Yəni, Qərbi Sahara, sahel kimi. Sahel, bildiyiniz kimi, Sahara səhrasının qərbində
mübahisəli ərazidir. 3 dövlət o əraziyə iddialıdır. Onda belə çıxır ki, Ermənistanı da İran, Azərbaycan və Türkiyə öz aralarında çox asanlıqla bölüşdürə bilər. Soçi və Brüssel görüşlərindən sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı bir irəliləyişi gözləyirsiniz mi siz? İrəliləyiş artıq var. Həmən görüşlərdə həmən irəliləyiş konstatasiya ediləcək artıq. Elçin müəllim, bir sual da vermək istəyərdim. Əgər biz regiondan danışırıqsa, burada Gürcüstanın da mövqeyini müzakirə eləməkdə fayda var. Çünki Gürcüstanın baş naziri İrakli Qaribaşvili də açıqlama verib, birinci kanala müsahibəsində söyləyib ki, əslində qonşularımız bizi də nəzərə almalıdırlar. Çünki Rusiyanın regionda gücü artır və biz də bunun fərqindəyik. Amma digər tərəfdən Rusiya Gürcüstanın 20% torpaqlarını da işğal edib deyə İrakli Qaribaşvili söyləyib və deyir ki, əslində güc balansı itib regionda. Sizin fikrinizcə bu şərhləri, daha doğrusu bu açıqlamanı necə şərh eləmək olar? Gürcüstan indiki məsələdə necə addım atacaq? Regionda güc balansı çoxdan itib və yeni reallıqlar Azərbaycan formalaşdırıb. İraqla Qarabaşvilin dediyində bu cümlə ilə mən tam razıyam. Lakin Gürcüstanın küskün davranması, 3+3 formatında Rusiya iştirak edir, biz ora qarışmayacağıq. Bizim ərazilərimizin xeyli hissəsi Rusiyanın işğalındadır. Bunu qarşı tərəflər nəzərə almalıdır və s. bəyanatları bu siyasi empirikadır. Bu antologiya deyil. Ermənistan indiyə kimi nəzərə almışdı mı ki, Gürcüstan ərazilərinin hər hansı bir faizi işğal altındadır, Gürcüstanla və Rusiyanın münasibətlər quranda. Rusiya bölgə dövlətidir. Rusiya kənar bir dövlət deyil. Rusiya bilavasitə bölgənin dövlətidir. Bölgədə gedən proseslərdə Rusiyanı kənarlaşdırmaq qərbin istəyinə uyğun olaraq mümkün deyil. İraqlı Qarabaşvili ona işarə vurur ki, açıq desəm, Rusiyanı prosesdən kənarlaşdırın, Azərbaycan Rusiya ilə münasibətləri minimumu endirsin, biz bundan sonra formatlara qoşulacaq. Bu çox təhlükəli və çox fəsadlı bir yanaşmadır və biz bölgənin yenidən rekonstruksiyasını, yenidən bərpasını sadəcə bir dövlətin istəyinə uyğun olaraq qura bilmərik. Gürcüstan bölgədə bilavasitə daha fəal oynayası bir dövlətdir. Əfsuslar olsun ki, rəsmi Tiflis hələlik o rolun üzərinə üstlənmir. Rəsmi Tiflis münasibətlərini ona hansı dövlətin necə münasibət bəsləməsində uyğun olaraq proyeksiya etmək istəyir. Bu da düzgün deyil. Elçin bəy, siz Fransa siyasətini, xarici siyasətini daha çox bildiyiniz üçün və eyni zamanda Azərbaycan regiona münasibətlərini daha çox təhlil edirsiniz. Ona görə soruşmaq istəyərdik. Biraz əvvəl biz millət vəkilliyi ilə danışdıq. ATƏT Minsk qrupundan Fransanın uzaqlaşdırılması və Fransa ilə Azərbaycan münasibətlərinin yenidən baxılması ilə bağlı dünən parlament üzvlərinin fikirləri oldu. Sizin münasibətiniz necədir? Bu Azərbaycan üçün, region üçün nə gətirə bilər? Fransa ATƏT Minsk qrupundan uzaqlaşmayacaq. Bu bir mənalıdır. Heç bir halda Fransa imkan verməyəcək ki, onun bu roluna kimlərsə təsir edə bilsin. Fransa Avropanın ən qüdrətli və ən böyük dövlətlərindən biridir. Asiyada və Afrikada mövqələrinin tam əksəriyyətini udussa və itirsə də, son olaraq Malidən çıxdı Fransa. Amma Frankofoniya məkanında Fransa öz sözünü deyir hələ. Biz bunu nəzərə almalıyıq, realist olmalıyıq. Fransa ATƏT Minsk qrupunu tərk etməyəcək. Çünki Fransa ilə Almaniya arasında Avropa Birliyində lider yoğrunda mübarizə gedir. Britaniya ABŞ-ın təkidlərindən və ultimatumlarından sonra Avropa Birliyini tərk edəndən sonra yerdə qalan taxt uğrunda Fransa və Almaniya arasında sürəkli savaş gedir. Bu savaş bitən deyil. O ayrı məsələdir ki, Fransa siyasətini biz həmişə Fransa senatı, Fransa parlamenti kimi başa düşürük. Fransa siyasəti Fransa senatı deyil. Mən bunu dəfələrlə demişəm. Fransa senatı istədiyi qərarlar qəbul edə bilər. Fransa o ancaq və ancaq daxili siyasi konjunktura və daxili siyasi bazara hesablanmış qərarlardır. Fransanın ayrıca siyasəti var və Fransa dövlətinin Azərbaycandakı səfiri cənab Zakaria Gross Ağdamda oldu. Nümayəndə heyəti bir yerdə. Bu çox simvolik bir şeydir. Zakaria Gross'un Ağdama getməsi əslində Fransanın həmən ərazinin işğaldan azad olunmasını tək yox, həmən ərazinin işğal olunmasını, Qarabağın Azərbaycan ərazisi olmasını və Minsk qrupunun faktiki olaraq öz potensiyasını itirmiş və artıq sadəcə kağız üzərində olan struktur olduğunu etiraf etməsidir. Fransa indi Minsk qrupunu qulpu qırıq çamadan kimi qəbul edir. Nə qaldıra bilir, daşıya bilir, nə də əl çəkə bilir, çünki öz mülkiyyətidir.
Fransa ile bizim münasibetler qurmağımızda, münasibetleri gerginleştirmekte mən heç bir xeyir görmürüm. Biz Fransa ile əksinə münasibetleri daha da inkişaf etdirməliyik, ama bir şartla. Fransa öz marazmatik, absurd, Azərbaycana karşı aşkar şavinist mövqelerinden el çekmeli. Fransa'da təxminən 22 deputat başa düşməlidirlər ki, onlar Fransa xalqının seçilən seçdikləri deputatdır. Onları Qarabağlı Aşot və yaxud da Ermənistanlı Haykanuş seçməyib. Onlar Xankəndinə gəlməyi özlərinə şərəf bilməməlidirlər. Və başa düşməlidirlər ki, onların kimdən nə qədər pul aldığını biz də bilirik. Və həmən senatorların bəzən istəklərinə rəğmən ermənipərəst çıxışlar etməsini də biz bilirik. Fransa şirkətlərinin Qarabağda bərpa və rekonstruktiv işlərinin buraxılması isə ancaq və ancaq siyasi şərtlə olmalıdır. Fransa senatı geri addım atmalıdır. Azərbaycanla münasibətləri normallaşdırmaq uğrunda gərəkəsə işləri görməlidir. Yalnız bundan sonra Fransa şirkətlərini Qarabağdakı bərpa, tikinti və digər işləri buraxmaq olar. Əks təqdirdə də onlara orada yeri yoxdur. Təşəkkürümüzü bildirik. Elçin bəy, sizə minnətdarıq studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Təşəkkür, çox sağ olun. Bir əh, dəyərli izləyicilər, siyasi müstəvidə baş verən proseslərin təhlilini aparmağa çalışdıq və həm regionda baş verən proseslərə Gürcüstanın mövqeyi, həm noyabrın 26-sında gözlənilən Soçi görüşünün əhəmiyyəti, həm də təbii ki, dekabrın 15-də nəzərdə tutulan Brüssel görüşünün detallarını ekspertimiz şərh elədi və təbii ki, Fransanın bütün bu məsələlərə ATƏT-in Minsk qrupunun həmsədri kimi münasibətini də təhlil etməyə çalışdı və təklif eləyərdim ki, digər bir mövzumuza keçək. Elə Ekologiya Nazirliyinin bir məlumatını bizə eşitdi. Məlumata əsasən havalar kəskinləşəcək. Hal-hazırda nisbətən mülayim isti havanı biz müşahidə edirik. Bundan sonra günün ikinci yarısında havaların dəyişəcəyi ilə bağlı proqnozlar var. İstəyərdi elə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Departamenti müdürü Gülşad xanım Məmmədovadan təfərrüatı ilə öyrənək. Gülşad xanım, sabahınız xeyir olsun. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Salam, sabahınız xeyir olsun. Gülşad xanım, bilirik ki, havalar kəskin dəyişəcək və yenə də qeyri-sabit hava şəraiti müşahidə olunacaq. Son məlumatları sizdən almaq istəyərdik. Bəli, çox doğru qeyd elədiniz. Artıq bir neçə gündür ki, ölkə ərazisində sabit, yağmursuz hava şəraiti müşahidə olunur. Lakin bugün, gün ikinci yarısından, yəni axşama doğru, paytaxtda şimal-qərb küləyinin gücləncəyi gözlənilir. Küləyin maksimal sürəti 15-20, yarımadanın bəzi ərazilərində isə ara 1-23-28 metr saniyədə gücləncək və havanın temperaturu 13-15 dərəcəsində olacaq. Deməli, güclü şimal-qərb küləyin 25-i gecə və səhər saatlarına davam edəcək, ara 1 yağış yağacaq, sabah günortadan sonra küləyin tədricən zəifləyəcəyi və əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Havanın temperaturuna gəldikdə isə bugün qeydiyimiz kimi temperatur 13-15 dərəcə isti olacaqsa, sabah temperaturun aşağı inəcəyi və 8-9 dərəcədən yüksək olacağı gözlənilmir. Eləcə də bölgələrdə də bugün üzü axşama doğru hava şəraiti dəyişəcək, bəzi yerlərdə yağış, dağlıq ərazilərdə isə qar yağacaq, yağıntılı hava şəraiti sabah 25-i gün ərzində davam edəcək, 26 axşam saatlarında yağıntılar tədricən kəsilir, 27-si gün ərzində ölkə ərazisində paytaxtda eləcə də bölgələrdə hava şəraitinin sabitləşəcəyi, yenidən əsasən yağmursuz hava şəraiti müşahidə olunacağı gözlənilir. Təşəkkürümüzü bildirik Gülşad xanım sizə, minnətdarıq məlumata görə. Gülşad xanımın da söylədiyi kimi artıq 26-sı axşamdan etibarən hava mülayimləşəcək, yəni həftə sonu daha yaxşı, daha mülayim bir hava şəraiti olacaq, deməli istirahət etmək üçün imkan olacaq. Amma yeni xəbərlərimiz var, istər yolları isə çatdıraq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu rüşvətxorluğa qarşı mübarizənin idarə etmə sistemləri beynəlxalq standartının tətbiqi ilə bağlı məsləhət xidmətlərinə dair elan elədiyi açıq tenderə yekun vurub və məlumata görə tenderin qalibi Equita Consulting MMC-dir və qalib şirkətə 30 min manat ödəniləcək. Bu istiqamətdə Dövlət Sosial Müdafiə Fondu mübarizəni gücləndirmək niyyətindədir. Söhbət təbii ki, rüşvətxorluqla mübarizədən gelir. Digər bir məlumatımız, Gəncədə polisin yol qəzasında ölməsi ilə bağlı Daxili İşlər Nazirliyi bir məlumat yayıb. Məlumatda qeyd olunur ki, bu hadisə dediyimiz kimi Gəncə şəhərində baş verib və polis əməkdaşı qəzaya düşərək dünyasını dəyişib. Bugün saat
7.30 radələrində bu hadisə baş verib. Gəncə şəhər Regional Mühafizə İdarəsinin mülki mühafizə xidməti üzrə mühafizəçisi Emin Əliyev xidmətdə olarkən idarə etdiyi Fiat markalı avtomobillə Gəncə şəhərinin hərəkətdə olarkən idarə etməni itirərək küçədə yerləşən mağazalardan birinə çırpılıb və nəticədə polis başı serjantı Renat Əliyev ciddi xəsarət alaraq dünyasını dəyişib. Belə son məlumatları təqdim etdik. Əgər zamanımız varsa COVID-19 mənzərəsinə də diqqət yetirək və görək ölkədə bu mənzərə hansı formada dəyişib. 17 noyabrdan 23 noyabra qədər olan vəziyyəti müzakirə eləməyə çalışacağıq. 17 noyabrda 2025 nəfər COVID-19-a yoluxubsa, 23 noyabrda bu rəqəm 1904 nəfərdir. Doğrusu, rəqəmlər onu göstərir ki, yavaş-yavaş azalma müşahidə olunur yoluxanların sayında. Ölümlərin sayına da biz diqqət yetirsək, 17-20 noyabr tarixlərində dünən 33 nəfər dünyasını dəyişmişdirsə, bugün nisbətən az, daha doğrusu dünən üçün bir azalma var, 29 nəfərə enib, amma ümumilikdə 17-20 noyabr tarixində 22-30-33 bu aralıqda ölüm sayıları dəyişib. Gəlin sağalanların sayına da diqqət yetirək. Əgər yoluxma sayında azalma müşahidə olunursa, görək sağalanlarda da bu rəqəm öz əksini tapırmı? Bəli, sağalanların sayında artım var. 23 noyabrda 1833 nəfər sağalıb və 17 noyabrda doğrudur. Bu rəqəm 2267 nəfər idi, amma 22 noyabrda rəqəmin aşağı düşməsi bizi xüsusilə narahat edirdi. 1283, amma göründüyü qədəri ilə sağalanların sayında da artım müşahidə olunmağa başlayıb. Aktiv xəstə sayı üzrə həftəlik göstəriciyə biz nəzər yetirsək, 17-21 noyabr tarixlərində müəyyən qədər azalma trendini biz görmüşük, amma ötən iki gün ərzində 22-23 noyabr tarixlərində isə müəyyən qədər artım var. Yəni 22 noyabr tarixində 27648 aktiv xəstə var idisə, dünən bu göstərici müəyyən qədər artaraq 27690 olub. Təbii ki, səbəblərdən biri də ondan ibarətdir ki, yoluxanların sayı sağalanların sayına nisbətdə yenə də çoxdur. Yəni, əslində, sağalanların sayı yoluxanların sayını üstələyəcəyi təqdirdə rəqəmlər müsbətə doğru dəyişəcək və biz bu yüksək rəqəmləri müşahidə etməyəcəyik. Amma hələ ki, sağalanların sayı yoluxanlara nisbətdə daha azdır. Belə, bu saata banalan məlumatlarımız burada yekunlaşır. Yəqin bir neçə dəqiqədən sonra yenidən yeni xəbərlərlə qarşınızda olacaq.